Salamünaleyküm. Mənim YouTube həvəskarlarım. Təzə düzə çıxartmışıq. Bu düzədə nələrə yem, bu yemdir. Yemi tökürük bu qaba. Qoyuruq ki, zaya getməsin. Bu düzələrin yeridir. Düzəltmişik ki, hələlik 15-20 gün evdə qoyuruq ki, bu soyuq olmasınlar. Deməli, bunlar bizim toyuqlarımız da çıxardanlar. Bismillah. Sən seçmən gətirdin, mən xoşum. Maşallah deməyinizi unutmayın. Çünki hər bir balaca heyvanın, bir mənə. Hər bir balaca heyvanın maşallah ehtiyacı var. Bunlar bizim təzə çıxan cücələrimizdir. Maşallahınızı unutmayın. Yavaşca qoy. Çalış qıraqa, qıraqa ayrı-ayrı qoyasa. Hə. Bəs bu bizim ay sonra ikəllə götür ata. Hə. Deməli mənim köməkçimdir. Rizvan Habiloğlu, ləqəbi Dəniz. Sonra yavaşca at o elədirsə, yavaşca qoy. Aha. Ay sağ ol, ha, eləncə yavaşca qoy. Bunlar bizim cücələrimizdir. Hə, yer düzəltdik, karapka düzəltdik, krişka düzəltdik qoyduq ki, bunlar elək bu olmaz, yavaşca qoyduq, bilək ki, küləyə su çıxmasın. Bunlar hökmən ayaq su deyəm aldılar. Hə, bu il, mənim oğlum, bu il birinci dəfə ki, cücəyəcədə əl vurur. Neçə illər idi cücəyin əzərdəşi yox idi. Yavaş-yavaş həvəs yaraşırdı. Bunlar balacadır deyə şeydir. Hə, bunlar da balacadır deyə ona görə. Hə, başladı maşallah. Amca bunu açıyor, nətər bunu? Su, yaxşı bursadır. Bu da bizim su qabımızdır. Su qabında anam gətir ki, bunu neyək. Bu da o yem qabıdır, bu da su qabıdır. Baxın, hə, bunu belə göydən asa da bilirik. Asmaq da var, amma hamısı bitirdi nətər? Gətir, hə. Deməli, bunlar anası bizdə təzə belə bir, təzə deyəndə ki, köynəyən priyomudur, da bu? Yavaşdan aşağıdan qoyata. Hə, köynəyən priyomudur. Ana biz 3 dənə, 5 dənə, 10 dənə nə qədər yumurta qoyuruq altına, 10-15 dənə. Nə qədər çıxartdı, çıxartdı, sonra da ananın altına beləncindən qoyacaq cücələr ki, ki, ana bilməyəcək ki, öz cücəsi hansıdır, qonşunun cücəsi hansıdır. Hə, yəni, bəyənməyinizi unutmayın. Maşallahınızı əsk eləməyin. Allah bərəkət eləsin, inşallah deyə, hə, maşallahınızı əsik etməyin, bunlar bizim cücələrimizdir. Ana, bunu belə ərtinə səhifələr olsa, hə, su çıxdı. Bunu belə su doldurursan, sonra gətirsən, mən eləyərəm. Burası su, amma su banka da elə də, aynə, su dərmanlar da verməliyik. Bir litri banka, gör, ona əvvəl nə qədər su gedir. Bir litri banka doldurur onu, baxın, bir litri pəs edir, yoxsa yox ona. Soyuq tardı. Yox. Hamısı mən götürəcəm. Xoşum gəlir, ata. Belə-belə götürmək lazımdır, ata. Bu beləncədə. Bu beləncədə. Ay, maşallah, hə, bunlar bax, bu beləncədə. Bizim özümüzünkilər bugünlükdür, amma rəzilər, çox ağır götürmək, şey eləmək, hə. Bizim özümüzünkilər bugün səhərcə çıxıbdı. Bu oldu, deyək, bir litr oldu, yoxsa yox? Hə, litrdir bu. Yox, litr deyil, axır. Bax, bu litr yarımı buldu. Litr deyil, litr yarımı Çünki, yox, hələsinə bir qramda şey vurma, nə bax, o dərmanlar. Mən 20 dərs saydım. Sayma, cənə kişi, nə saymaq. Yerə qoymuşam ki, keçir, yiyəcəklər. Aha, bu deyə, bunlar da, bunlar belə, aha, bunlar belə. Hələli göz soyuğumuzun 3 dənə çıxardıqdı. Biraz dalmışam, bir 3 dənə, 4 dənə özüm almışam. Sayını deməyək hələlik. Cüzənin çünki payıza sayırlar. Hə, yaxşıdır. Belə, maşallahınızı unutmayın, doğrudan da maşallahınızı əsk etməyə olmaz, çünki bunlar elə heyvan ki, test göz götürən heyvandırlar. Hə, ona görə, amma mən inanıram ki, hər kəs maşallah edəcəkdir. Deməli, bizim burada 2 dənə dərmanımız var, üç birisi. Hərəsi bir 20 qramdır, hər birisi. Deməli, bunları nə edirik? Bunların hər birisinin içinə, hər birisini... Hər birisinə. 1 qram şey əlavə edirik. Yəni 1 qram 1 litr suya 1 qram bundan qatırıq və 1 qram. Bu 1 qram gedək yavaş-yavaş. Yavaş-yavaş 1 qram. Aha. Oh, əla. Tam 1 qram. Aha. İndi bunu qoyaq bura. Rəngi də qaçdı, sözü düzəldi. Hə. Bunu belə eləyək ki, qaçsın da da. Sonra tökülməsin. Hə. Sonra bundan 1 qram əlavə eləməliyik. Bu adi suya oxşayır. Suya oxşasa da, amma bu da dərmandır. Bu 20 qramdan hələ çoxdur, ayna. Bu 20 qramdan çoxdur, bu nətər ölçəcəyəm mən. Allah salamatçılıq olasın, dedi çox eləməyin amma. Çox eləməyin, az elə, çox eləməyin.
Ya Allah, bismillah. Çok çekmiyor musun? Çoktur, çoktur. 1 gram da bu oldu, evet, təxminən. 2 gram. Yok, yok, yok. 20 gram ne? Al bakalım. Olsun, çok olmadı. Ha. Elə avuçta da bir denizin içine koyalım. Yok, bu şpristleri tələsməyək. Şpristlerin kırışkasını bağlayalım ki, bunlar çıkmasınlar. Deməli, hə. Yani onu göz onu qatana. Bu şpristlerin kırışı ucuduk da oradadır. Ay, sağ ol. Tələsmə, tələsmə, ben onu bilirəm. Bu şpristi də salam ona ki, biraz axmasın. Belə. Deməli bunu belə, bu da belə. Belədir. Deməli bunu belə keçirdirik bura. Deməli belə ki oturdu. Oturduq. Oturub, oturub, oturub. İndi mən bunu belə sıxa-sıxa keçirdirik. Ah, bu da belə. Yok, bir daha bu kaldı. Bu kulağı kaldı, bu kulağı kaldı. Aha! Ağzı kaldı taşına. Aha, şimdi oturdu bak. Oturdu, oturdu ama koydu. Sıkmaz mı da kız? Üç kulağın üstüne çeşti. Üç kulağın üstüne çeşti. Şimdi bu su kabımızdı. Yemekten böyle giyirler bir şey maşallah. Ha, bu da su kabımız. Bəh, bəh, bəh. Bu da su kabımız. Su kabını koyduk buraya. Ortaya koçlar bir taraftan çeşir. Yok, içecekler, narin yapma. İçecekler, bu da bizim su kabımız, bizim yem kabımız. Biraz ki, kim yorumlara maşallah yazsa, onun yorumunu beğenecek. Evet, yorumlara maşallah yazmanızı unutmayın. Çok sağ olun, minnettarıq. Allah sizden razı olsun. Yani, çok sağ olun, beğenmenizi unutmayın. Yani, yorum da yazsanız, biz buna əlavə başka ne versek, yaxşı olar. Yəqin ki, kimsə heyvanları var, nəyisə var, bizə nəsə desələr daha da yaxşı olar. Sağ olun, var olun.